Aziz ana, bu arzu olunan günün mübarek olsun. Amin. Gəlin otağındayıq, bəy otağındayıq. Gözəl də bəzənib, gözəl də cırcihiz gətirib gəlinimiz. Sənin gözlərin aydın olsun. Sağ ol. Allah bu günləri sənə çox görməsin. Allah bundan sonra ağır acı yaşatmasın. Amin. Mən başqa bir söz demək istəmirəm. Yormaq da istəmirəm səni. Sağ ol. Xeyir dua ver yetər. Gedirik qız gətirməyə, gəlin gətirməyə. Mən balama bütün anaların övlada nə arzu edirsə, mən də bu balama o arzunu edirəm. Aha. Balam o qədər xoşbəxt olsun ki. Can. Can. Toxtaq olun biraz. Sözü vermişəm, tutam. Söz verdiniz ki, ağlamayacaqsınız. Bu sizin... Allah xeyir versin hər iki tərəfə. O gün olsun, gələn bu vaxtı mənim evimdən nəvə səsi gəlsin. Mənim təkliyimə son verilsin bu evdə. Amin, amin. Gedək gəlinimizi gətirək, ağlamayın. Gedək gəlinimizi gətirək. Ağlaya-ağlaya getməyək. Yox, yox, mən ağlamaram balamın yolunda. O mənim hər şeyimdir həyatda. Hər bir şeyimdir. Hər övladın öz şirinliyi var. Mənim var. Bax, bəyi də ağlattın. Mən onu, o da müharibədə işləyək, veteranıdır. Həm də hərbiçidir, zabitdir o. Dedi demədim. Bilirəm, hə, xəbərim. Elə ancaq deyirəm ki, onun yanında ağlamayacağım. Çünki o əsəbləri yerində, deyir, ancaq mümkün, deyir. Mən ağlayanda o yata bilmir həmin gecədə.